Mən Qasımov Kemal Gizir Qasımov Məzdin atasıyam, dərdmərim. Mənim oğlum Tərtər hadisələri yox, Tərtər oyununda məzniyyətdə olmuşdur. Bir neçə gündən sonra gedəndə görüb ki, əskərlərin hamısını hərbi hissiyə gəlmişdi, orada bədən baxış getirmiş, onu medpunktda uçota durmuşdur. Ondan sonra, bir müddətdən sonra, bir neçə saatdən sonra maskallar onu götürüb aparmışlar, nömalim istəqamətə orada padvallara salmışdır. Başına torba götürmüş, o bir səskərlər üçün bunu da işkəncələr vermişdir. 6 gün burada ağır işkəncələr olmuş bütün əskərlərə, mənim oğluma ölüm həddinə çatdırmışlar. Orada maskallılar, deməli orada işkəncələrin altından çıxan əskərləri sürüyə-sürüyə, qan tökülə-tökülə müstəntiq Ülvi Əhmədovun, baş müstəntiq, hərbi prokurorun baş müstəntiq Ülvi Əhmədovun hüzuruna gətirirdilər. Çünki ölüm ayağında gəlirdi, ölürdü, dirilirdilər, su döküb gətirirdilər. Oradan yol gələnə kimi işkəncə yerindən müstəntiqin hüzuruna, bu adam dirilirdi, nəfəs alırdı, deyirdi, bu şey olmuyor axı, deyir, mənə bizə belə lazımdır. Bizə belə lazımdır ki, siz yazdığınız sənətlərə qol çəkməsin, olub olmuyor, bizə adiyyatı yoxdur. Bu şəkildə mətləyə qoğurdular. Mənim oğlumu da, dedi, Ülvünün hüzuruna gətirəndən sonra, 6 gündən sonra işkəncələr altında. Da mən işkəncələri xırdalamaq istəyirəm, burada çox böyük dəhşət işkəncələr olubdur. Dedi, Ülvi Əhmədov deyib ki, mən də qazaqlıyam. Allaha and olsun, məzuniyyətdən 4 indi gəlmişəm. 5-10 gündür məzuniyyətdə idim mən. Üçdən xəbərim yoxdur deyəndə Ülvi Əhmədov deyib, nə Allah Allah danışırsan, əlini göyə tutur deyir, Allah göstər mənə deyir. Bura meçhiz zaddır. Deyir, belə deyəndən sonra mən qol çəkmədim. Qol çəkməyəndə məni təzədən bir də işkəncələ qaytardı. Bu hadisə 3 dəfə təkrar olundu. 3 dəfə məni işkəncələrə prisə, yanımda 2 nəfər öldürdülər. Orada cəmi 27 adam öldürüblər. Bunun ikisini mən də öldüm deyir. Aylanda gördüm ki, ayağın altdakılar ölübdür. Bana dedilər ki, sənin yeganə çıxış yolun qol çəkmədi, ya da ölməlisən. Deməli, orada yazılan şeylərin hamısını, izahatların hamısını. Müstəntiqlər yazırdı, Ülvi Əhmədov bunu işləyib hazırlayırdı. Bir dənə içərdə olan hərbiçi, ya əskər, kim olur olsun, bir dənə adam yazmıyırdı, izahat yazmıyırdı. Hamısını Ülvi Əhmədov hazırlayıb, işkəncələr altında bunlara qol çəkdiriblər. Mənim oğlumu, Ülvi Əhmədov, deyib ki, sənin atan səndən imtina edir. Deyərək, onu oğlumu ölüm dərəcəsinə çatdırmışdı. Nə tərdiyim, ölüm dərəcəsinə çatdırıb da, elə bilincə ki, bu özünü öldürsün, sənin oğlun atan səndən atqaz edir, imtina edir. Bu şəkildə bunu, özü sarsıntı keçirir, bunu ölüm şeyinə çatdırır onu. Belə bir müddətdən sonra, 6 gündən sonra bunu gecə saat 4-də Tərtər Hərbi Məhkəməsində sanksiya verilərkən Ülvi Əhmədov oğlunun başına pistolet dirətdirir, silah dirətdirir. Məhkəmə içində yox. Məhkəmədə qabaq. Məhkəmə yox. Bu Tərtər Hərbi Prokurorunda buna sanksiya verilir. Gecə saat 4-dür. Oğlum deyir ki, burada heç hadisə olmayıb, mən onu qol çəkəcəyəm deyirəm mən. Belə deyəndə deyir ki, orada hərbi polisin nümayəndəsi var imiş. Onun silahı var, onu çəkir, başına dirir. Deyir ki, sən əgər bunu qol çəkməsən, deyir, səni burada öldürürəm. Ondan sonra deyir, apardı, deyir, döydürdü, mənim taqətim qutarmışdı. Ölümlə çarpışırdım. Axırda məni zorla da olsa mənə qol çəkdirdilər. Mənim oğluma bu işlə bağlı 8 il verirlər, çünki götürürlər, anası xəstə, şəkər xəstəsi, atası xəstə, ikinci qrup əlləm, iki uşağı ortalıqda qalıbdır. Buna 8 il verirlər, uşağa görə valideynə 2 ilini götürürlər, 3 ilini, 5 il verirlər. Dövlətə xəyanət maddəsindən 5 il iş verirlər. 5 ildə bundan 7-8 ilə qabaq bir mərzə məsələsi vardı, böyük komanda bunu posta falan şey yox, falan şey yox, bunu böyük komandadan düz çəkmirdi, böyük komandir deyirdi, sən çox başa parıysan. Bundan da başqa epizod? Başqa bir epizod var. Bu açıq məhkəmədə olanda bunu mənə danışmışdı. Sözlərini yazmışam, səslərini tamçanım, açıq məhkəmədə olanda. Bu qapalı məhkəmə keçdi sonra. Ondan 6 ay qabaq olub bu. O işdən də 5 il veriblər. Orada 5 il olmalıdır. Onu Tərtər hadisələrində o işi qaldırdılar, Bakı apardılar. Maddələrin bir önə maddələ qoydular. Burada cərimə ola bilərdi. Bir dənə burada maddə verilmişdi, itaətsiz göstərən mərzələmirdi. Bunu elə şəkildə bəzədilər ki, hərbi prokurorda Ülvi Əhmədov 5 il iş görünürdü, aşağı 5-dən 8-ə qədər. Buna 5 il vermişdilər əvvəldən. Bu 5 ilə bunun üstünə gəldilər, oldu 10 il. Bu MTN-də deyir, bir apardı, deyir, şey elədi, MTN-də gəldi, məni Ülvi Əhmədov prokurorqa çağırmışdı, məni çağırdı, deyir, sən bilirsən sənin oğlu hansı maddələrindən, dedim, bilirəm, dedim, deyir, mənim oğlum 100% yox, 200% sənə söz verirəm, günahı yoxdur. Dedi, elə olsun, dedi, hərbi prokurorun yanına çıxmış, dolay yolları məndən pul istədi, oğlum tutarmaq qabilində. Sonra ikinci dəfə görüşəndə məndən külümə qədər pul oxudu mənə. Mən dedim, yox, şeyə görə,
Oğlunu bırakacağım, sen bu kadar pul vereceksin bana. Təxmin ne kadar? Təxmin demedi, demin dedi. Dedi demenin tadı bu şeyde. Dardınlar. Bunu ben böyle bir şey dediğinden sonra, ben beri gelenden sonra oğlumu çekir, imtihin daha. Milli Təhlükəsizlik Nazirliyinin şeyində çekir, yediyir. Deyir, mən sənə əlin bu xəyanatda olmasa da, mən sənə vətən xayin edeceğim. Çünkü ben önce onu razılaşmamıştım. Onun dediği pulu ben vermeye şey eləmədim. Bu vaxtda mənim disklər var. Ülvi Əhmədov deyir ki, tərtərdə tapışmışam, git, görünür bu, hər prokurorun tansı prokurorudur. Adını demir, adım göndərib. Onun müəllimidir, hüquqşünasdır. Zəng edib deyir ki, Ülvi bana deyir ki, geçsin oğlunu, Kemal'a deyir, mənim adım Kemal'a. Kemal'a deyir, geçsin oğlunu, tərtərdə tapışırmışam, deyir, İlqar Qulyev deyir, sədir, odur. O yox, başqa adamdır. Görünür bu, tansı prokurorudur. Pulunu versin, oğlunu qutarsın. Bir disklər var. Əskərlər qovub üzrünə imtihanində gətirib, deyib, sənin üzrünə əskər qovurdum, əskər də qovub. 4-5 əskər qovdum. Mən əskərin arxasında düşdüm, Talış dağlarına getdim, onları tapdım, danışdırdım. Onların adresini əldə keçirdim. Əskərlərin hamısını toqa qoşublar. Komandirlərə, ondan orada içəridə işgəncə verilən adamlardan çox işgəncə verdi onlara. Yazıq əskərlər hamısını aşağı ətrafından, Çindən, dilindən əskər danışır. 40 dəqiqə mənim danışıbdır. Deyir, toqa verdilər, toqa verəndən sonra mənim deyir, orada Ülvi Əhmədov rəhbərliyi idi bu sindaqa. Dedim ki, yoldaş polkovnik leytenantdır. Yoldaş polkovnik, burada heç bir hadisi olmuyor. Məni öldürsən, biləyimi kəssən, başımı kəssən, heç kim üzrə durası deyiləm. Bir deyəndə Ülvi Əhmədov çağırdı, general rəhbərliyi idi bir dənə general. Mən soruşdum, general kimi deyir, Şəfəqət Otmu, Şəfqət Otmu. Bu da Şəfəqət İmran olubdur. General gəldi, yaxınlaşdı, dedi, yoldaş general, Ülvi Əhmədov deyir. Bu əskər komandirlərin üzrə durmur. Bir deyəndə general dedi ki, bu əskər komandirin üzrünə durmursa da, başını kəsin, padvala turluğum bunu. Bu disk də var orada. 40 dəqiqə mənə söhbət edib əskər. Başına gəlib, bu nə, hamısını danışır, mən içərdən olmamışam ki. Mən deyib, aşağı turladılar, öldürmədilər deyib. 3 gün mən olmasın işgəncələr, öldüm, dirildim. Çıxardandan sonra ölünmək üçün deyib, məni qoydular sənin oğlun başına, mənim oğlum məclisin üzrünə. Deyir, sənin oğlundan başqa məni 7 komandirin üzrünə qovdular. Güya ermənilər, bizim ermənilərimiz. Bu işə yaradıblar ki, oradakı komandirləri, bu əskərləri, o yazıq 18-25 min əskərləri, düşmən tərəfə aparıb onu satırmış. Güya, belə obraz yaradırlar. Ağırın əlim, mən sonra ikinci əskərin dalına düşdüm, Bakının kəndində. Əskər əvvəlcə boynuna almaq istəmədi. Dedim, mən oğlum belə deyir, Talış əskərlə belə deyir. Deyir, sən olmuşsan onun yanında, atasına söhbət edirdim. Atası da bilmir. Güya bu məhkəmədə zərər çəkən kimi iştirak edir. İşin içini biləndən sonra dedi ki, rast kişinin orada olubsan, onlara verilən işgəncəyi də bizə də verdirdilər. Mənim yanımda iki dənə komandirim öldü tokun altında, anadan gəlmə soyundurublar, suyu tökürlər üstünə, yağ əriydi əskərim, deyir, komandirlərim deyir. Deyir, su yanırdı, car yanırdı. Oğlanın adını deyir, mən oğlanın adını demək istəmirəm, əskərim, danışan əskərim. Deyir, su ver, əskərə deyir, çağırır. Deyir, mənə Ülvi Əhmədov qoymadı ona suyu verəm. Yazıq əskərlər ki, ayağımın altında, tokun altında öldü, suyun içində öldülər deyir. Mən də deyir, İskəndər altında döydülər, öldürdülər. Bir detallar da var orada. Deməli, orada bütün binanın aynalarını hamısını tolla bağlayıblar, qara tolla. Heç düşməz işıq. Orada işgəncələri heç şəkildə veriblər ki, əskərlərin hamısı girdim deyir, məni başa çıxıb aparmışdılar. Mən Opskadan məzuniyyətdən gəldiyimə görə məni başa çıxıb apardılar. Həm də mən əvvəlcə orada kəşfiyyat çatında işləmişdim. Uşaqlar məni tanıyırdı. Deyim, siz məni tanıyanı qruplar orada. Hazırlayıblar, qurublar orada, nə vannalar qurublar, su şeylər qurublar, nə işgəncə alətləri qurublar. Ondan qabaq da bunu qovuna gedirəm. Orada həmin postlarda, harada işgəncə slabıdır, harada erməni yaxındır, orada kəşfiyyat gəlibdir. Korpsun kəşfiyyatı gəlib, orada kəşfiyyat işləri aparıblar. 4 nəfər, 3 nəfər, snayper adından. Onların hamısının adı məndə var. Onlar mənə çıxartmayıram. Kəşfiyyat aparandan sonra gəlib oyunu o postlarda qurublar. Həmin adamlar gəlib orada kəşfiyyat aparıblar. Snayperçi olmuyor orada kəşfiyyat adamlar. Snayperçi adından gəlib postlarda kəşfiyyat aparıblar. İşi hazırlayıblar. Bax, belə bir şəkildə dərinlərim. Öz kəşfiyyatlarımız. Ağrın əliyim. İndi mənim oğluma da 10 il verdilər. Orada çox oyunlar olubdu. Heç bir tədbir görmədilər. Bu işin axırına tər olacaq, Məhəmməd Qamışan. Bu prezidentdən adına qoğurlar, prezident bilir, prezident bilir, hamı hara gedirsən deyir, mənlikdir, prezident bilir, mənlikdir, filan kəs bilir. Bir-birini ötür-ötür oynanır. İndi bu haqda bir tədbir görmək lazımdır. Yazı bağlarımız orada çürür, valideynlər çöldə çürür, bağlar da içəridə çürür.